İkinci mesele İmam Rıza Aleyhisselam'ın ahiret zamanda alimlerin ve bazılarından seyitlerin barisinde olan rivayettir. İstəyirəm ona da münasibətimizi bildirək. Hazreti İmam Rıza Aleyhisselam ahiret zamanda alimler, xüsusən seyitler barisinde bazı rivayetleri var. İmam Həsən, İmam Rıza Aleyhisselam istəyir bunu tanıttıra. Ve bu hadis de elə gündəmə gəlib. Lap gözəl. Kim deyir İmam Rıza'nın rivayeti eşidilməsin? Kim deyir İmam Rıza'nın hədisi deyilməsin? Deyilsin. Ama insafən rivayetin həqiqəti deyilsin. Baxın, İmam Rıza Aleyhisselam deyir ki, istəyirsən ahirət zamanın fitnələrində alimləri tanıyasan, xüsusən seyyidləri tanıyasan, rivayet bu cür deyir, bizim düşmənlərimizlə dost olarlar, dostlarımızla düşmən olarlar. Bu rivayet bu cürdür. Ama ayet gəlin baxın, bizim deyəndə imam nə nəzərdə tutur? Əgər biz hədisə hər istədiyimiz kimi yanaşsaq, onda Əbu Hüreyriyə lənət oxuyanlar yalan lənət oxuyur. İndi burasını da kəsif verəcəklər ki, Əbu Hüreyriyə də lənət oxumayın. Allah Əbu Hüreyriyə lənət eləsin. Əbu Hüreyrə Hazreti Peyğəmbərin o rivayətləri var ha. Duyulun səsim çatsın, bunu axıra çatdırım da. Əbu Hüreyrə o Peyğəmbərin hədisləri var idi. Deyirdi Hazreti Peyğəmbər deyir, bizim barəmizdə bu işi görənləri bu mükafat gözləyir, bu işi görənləri bu əzab gözləyir. O biz deyəndə Hazreti Peygamber Ebu Hüreyre bunu məna elirdi. Üç dənə xəlifiyə Hazreti Peygamberin haqqını tapdalayana, sonradan da Muaviyənin haqqına məna elirdi. Əgər biz hədisi bu cür götürsək, onda gələ Ebu Hüreyre düz demiş ola. Ama demək, məsələnin o tərəfi var. Biz deyəndə Peygamber kimə deyir? İmam Rıza deyəndə bizim dostlarımızla dost düşmən olarlar, düşmənlərimizlə dost olarlar. Bu hədisin mənası budur. Biz İmam Rıza'nın o biz dediği sözə baxmalıyıq. İmam Rıza yani kim? Allah'ın yeryüzündə höccəti, yeryüzündə haqqın müdafiəsində duran, yeryüzündə məzlumun müdafiəsində duran, yeryüzündə bütün pisliyə və zülmə nifrət eləyən, yeryüzündə Allah'ın hüquqlarını sevən, Allah'ın əmirlərini icra eləyən, Allah'ın qadağan elədiklərinə qarşı yaxşı fikirlərlə yanaşanlarına mübarizə aparan və s. və ilaxir. Bu İmam Rıza'nın biz dediyin gərək adam əvvəldə məna eləyə ki, sonra başa düşülə ki, bu cəmiyyətdə bu hədis nədən ibarətdir? İmamın o biz deyən sözü gərək sabit ola. Bəli İmam Rıza deyib, ahirət zamanın fitnələrində yolun azan alimlər, seyyidlər olarlar ki, bizim dostlarımızla düşmənlərimizlə dost olarlar, o biz gərək müəyyən olma. İndi İmam Rıza'nın həqqaniyyətindən iki dənə də rivayətdir. Ondan sonra İmam Rıza'nın bu hədisindir. Cəmiyyət üçün məsələ şəffaf olsun. Necə ki, bu işləri Əbu Hüreyrə hədisin bir tərəfin deyirdi, arxasın demirdi. Yəni, hədisə və rivayətə niyə bu cür yanaşırıq ki, biz cəmiyyətin arasında bir para ixtilaf salaq. Bu məsələlərin barəsində cəmiyyət ölçü götürməlidir. Və bu rivayətlər də deyiləndə, gələk şəffaf şəkildə deyilə. Allah sənə onda verirəm. Rəhmətinə xatir, bizi Peyğəmbər məktəbində sabit qədəm olanlardan qərar ver.